Əziz xanımlar və cənablar, əziz Qarabağlılar, əziz Bərdəlilər, Süleymanovlar ailəsi, Elvin bəyə ən xoş arzularla təbrişə gələn bütün qonaqlarımıza məclis sahibləri və sahibələri adından öz xüsusi minnətdarlığımızı ifadə edirik. Xoş gəlmişsiniz. Bilirsiniz də, Bərdəmizin gözəlliyinə biraz da gözəllik, biraz da özəllik nəsib edən Qolt mətinin şandarında, Qolt mətinin həyatında günümüzün səbəbkarları, günümüzün atributları, əsl favoritləri, hörmətli Elvin bəy və İsmətli Zeynəb xanım dəvətimizi gözləyir. Necə deyərlər, bir özəl, bir gözəl nümunə ilə başlayırıq. İncə bellim gəlir ki, onları əhatəmizdə görəcək. Həki bütün ailələr, bütün ocaqlar sevilə, bütün balalar sevinə. Xoşbəxtlik arzu edirəm Zeynəblə Elvinə. Hamımızın diqqətlə nəzərləri bu möhtəşəm sarayın böyük monitorlarında olsun. O gəlir. Kim gəlir? Elvin qardaşım gəlir. Elvin bəyimiz gəlir. İkinci Vətən müharibəsinin qəhrəmanı gəlir. Canlı iştirakçısı gəlir. Canlı şahidi gəlir. Alqışlarınızı mütləq əsirgəməyəsiniz.